müəllimə demişdi burada oluyorsunlar, nənələr, manalar kimi səs vermək, sarkıcaq. Nicar müəllimə deyib, hansı məktəbdə işləyir? 179-da? 79-da. Deyib ki, gəlin... Gəlin səs verməyə, mən də istəyirəm özüm görüm, burada bilmirəm haradadır. Deyib ki, sizə gəlin bura? Hə, gəlin bura səs verməyə. Müəllimə deyib, Nicar müəllimə. Ha, yaxşı. 6-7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 
adım yoxdur. Salınmıyor. Nə yaşadığım Sabunçu rayonundan, ya əvvəl yaşadığım Nizami rayonundan, heç birində mən adım yoxdur bu seçki məntəqələrində. Bilmirəm mən harada seçki. Biz də bu gün işdən qalmışıq, gələk seçkidə iştirak edəyək. Mən işdən qalmışam, gəlirəm, mən heç yanında bu iştirak edəyəm. Rayon qeydiyyatı. Hansı rayon Orada öz adınız var idi sizin adınız. Seçici siyasında.